Atmosfer havasının keyfiyyətinin monitorinqi gündəlik olaraq Bakı şəhərinin Səbail, Xətai, Nizami, Nərman Nərmanov rayonu, Sumayıt və Gəncə şəhərləri ərazisində hava keyfiyyəti üzrə fasiləsiz fəaliyyət göstərən avtomatik stansiyalar vasitəsilə həyata keçirilir. Stansiyalardan əldə etdiyimiz məlumatların təhlilinə əsasən 27 mart tarixində dispers toz hissəciklərinin orta sutkalıq qatılığı normal daxilində olmuşdur. Lakin günün bəzi saatlarında dispersiya hissəciklərinin maksimum qatılıqları Nizami rayonunda 1.5, Xətai rayonunda 1.3, Səbail rayonunda 1.6 dəfə normadan yüksək müəyyən edilib. Çəklləndirici qaz qarışıqlarından dəm qazının miqdarı Xətai rayonunda 1.6, azot dioksidinin miqdarı isə Gəncə şəhərində 1.4, Sumqayıt şəhərində 1.2 dəfə normadan çox qeydə alınmışdır. Təyin olunan digər hava keyfiyyəti göstəriciləri norma daxilində müəyyən edilib. 28 mart tarixində səhər saatları üçün avtomatik stansiyalardan əldə etdiyimiz məlumatlara əsasən, təyin olunan hava keyfiyyəti göstəricilərindən dispers toz hissəciklərinin miqdarı Xətai rayonunda normadan 1.3, dəm qazı isə 1.6 dəfə çoxdur. Təyin olunan digər hava keyfiyyəti göstəriciləri norma daxilindədir terroloji şəraitdən asılı olaraq gün ərzində havada orta çəkilmə səviyyəsi olacağı ehtimal olunur.